Kiberdə əladuzluq və bank kartlarında oğurluq hallarının qarşısının alınması məqsədi ilə Hacıqabulda əhali arasında maarifləndirmə işləri gücləndirilib. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən sakinlərin sıx olduğu küçə və prospektlərdə, ticarət və iaşə obyektlərində bankomatların, həmçinin ödəmə terminallarının ətrafında məlumat verici lövhələr asılıb. Sakinlərlə bu mövzuda profilaktik söhbətlər aparılıb və zəruri məlumatlar verilib. Tədbirlər zamanı vətəndaşlara izah olunub ki, heç bir halda bank və digər şəxsi məlumatları qarşı tərəfə ötürməməli, kiberdələduzların qurbanı olmamaq üçün tanımadıqları şəxslərdən gələn mesaj və bildirişləri açmamalıdırlar. Polis əməkdaşları vətəndaşlara xüsusən təqaüdçülərə tanımadıqları şəxslərdən kömək istəməməyi, digər bir şəxsin kart hesabına pul göndərmək istəyən zaman isə yalnız bankların səlahiyyətli əməkdaşlarına müraciət etmələri tövsiyə olunub. Qeyd edək ki, Hacıqabul əhalisi arasında kiber maarifləndirmə istiqamətində tədbirlər mütəmadi olaraq davam etdiriləcək.